Rusiya prezidenti Vladimir Putin Moldovaya girişə qadağan edilib. Bu barədə Moldovanın baş naziri Dorin Lecean Moldova televiziyasına müsahibəsində deyib. Baş nazirin sözlərinə görə, Moldovada ölkəyə daxil ola bilməyəcək Rusiya vətəndaşlarının qara siyasəti var və burada adları olan şəxslər bu barədə yalnız ölkəyə daxil olmaq istəyəndə məlumat ala bilərlər. Lecean söz verib ki, qara siyasətin nə vaxtsa ictimaiyyətə açıqlanacaq. Stad. Biz müharibəni təbliğ edən və müharibənin əsasını qoyanların hamısının üzünə qapılarımızı bağlayacağıq.